Azərqaz Tesisat Birliği olarak Bakı ve Abşeron Yarımadası daxil olmaqla 12 rayonu əhatə edəcək 62 minə yaxın bildiriş göndərmişik. Bu da ümumilikdə 5 milyon manat debitor borcu əhatə edir. Demək bu bildirişlerin göndərilməsi həm abonentlerimiz üçün rahatçılığı təmin edir. Belə ki, abonentler artıq nəzarətçilərlə ünsiyyəti azaltmış olurlar. Ve bu debitor borçları hakkında vaxtında haberdar olurlar. Artık dünenden itibaren sayğacın göstericileri ve faktiki borç abonentin mobil telefonuna gönderilir. Siz böyle bir mesaj almışsınız mı? Ben özüm Abşeron rayonu Hekmele qəsəbəsində yaşayıram. Yaşadığım evdeki qaz sayğacı da elə mənim adımda qeydiyyatda olduğu için dünən böyle bir mesaj geldi mənə qaz borcum olduğuna bağlı. Açıq sosial şəbəkədə oxumuşdum, Azərqazda belə bir kampaniya start verdim. Amma inanmamışdım ki, həqiqətən belə bir qısa zamanda baş verər. Mesajı aldım, dəqiqləşdirmək üçün 104 çağrı mərkəzinə zəng vurdum ki, mənə belə bir mesaj gəlib, mənə oradakı kodu soruşdular. Mən kodu bildirdikdən sonra orada ad familiyamı dedilər və dedilər, bəli, artıq bu kampaniya start verib və bu sizin hal-hazırki borcunuzdur. Yəni o koda əsasən gedib ödəniş edə bilərsiniz. Mən də həqiqətən dedim, təqdirə layiq adımdır, yəni bu, sağ olsun. Mesaj gələndə siz açız mesajı oxudunuz, nə yazılı mesajda? Mesaj burada telefonumdadır, hal-hazırda. Burada mənim kodum göstərilib, hansı ki mən zəng vurduğumda bu kodu məndən istədilər ki, orada sistemdə yoxlanış etsinlər ki, həqiqətən mənə aid olub olmadığını yoxlamaq üçün. Burada mənim göstəricim, sayqacımda olan son ay üzrə sərfiyyatdır burada. Hal-hazır ki, borcumu göstərib və ən son nə zaman ödəniş etmişim və nə qədər ödəniş etdiyimi göstərilib. Ümumiyyətlə, bir abonent olaraq məmnunsuz mu bu kampaniyadan? Əlbəttə, elə vaxt olurdu, mən 2 ay ərzində bildiriş ala bilmirdim. Yəni, külək aparırdı və yaxud da ki, bildiriş oxumaq vəziyyətdə düşürdü yağış təsiri altında. Bundan əlavə, mövcud pandemiya şəraitidir. Yəni, insan istəyir ki, nə qədər az bir insanla kontakta olsun digər insanlarla. Həm öz sağlamlığı baxımından, həm qarşısının sağlamlığı baxımından. Ona görə bu addımı mən həqiqətən təqdirə layiq karşılayıram. Bildiriş göndərilməsi bir ilk olaraq Azərqaz Tesisat Birliği tərəfindən yerinə yetirilir. Bu halda ilk olduğu üçün müəyyən çatışmamazlıqlar və nöqsanlar ola bilər ki, hansı ki, məsələn, abonentlərin nömrələri abonent bazasında düzgün qeyd olunmaması səbəbindən borçla bağlı bildirişlər digər abonentlərin telefon nömrəsinə daxil ola bilər. Bu da ki, elə bir böyük problem yaratmır. Ümumilikdə bugünə qədər 10-a yaxın müraciət daxil olub ki, bizim qaynar xəttimizə, biz də bununla bağlı nömrələri dəqiqləşdirərək yenidən baxılmışdır bu məsələlərə.